Hörmətli xanımlar, hörmətli bəylər, hörmətli məhbus ailələri, əziz media mənsubları, əvvəla sizin hamınıza salam deyirik və bugünkü toplantıda iştirak etdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Bilirsiniz ki, bizim toplantımız son zamanlar ölkədə genişlənən regressiya və işgəncələrə həsr olunub və nə yazık ki, burada əyləşən insanların böyük əksəriyyəti bu repressiya və işgəncəni bu və digər formada yaşayan insanlardır. Burada müxtəlif növ, belə deyək, müxtəlif kateqoriya mənsub insanlar iştirak edirlər. Burada iştirak edir keçən ilin Gəncə hadisələri zamanı həbs olunmuş şəxslərin valideynləri iştirak edir. Gəncədən gəliblər. Mən hamısını bir daha salam deyirəm. Burada 2012-ci ildə Eurovision ərəfəsində həbs olunmuş Eurovision məhbuslarının valideynləri iştirak edir. Nardan deməli, hadisələri zamanı həbs olunmuş şəxslərin valideynləri və ailə üzvləri iştirak edir. Tərtər hadisələrlə bağlı 2017-ci ildə may ayında Tərtərdən müəmmalı şəkildə, kütləvi şəkildə həbs olunmuş və qətlə yetirilmiş şəxslərin valideynləri iştirak edir. Burada digər övladları müəmmalı şəkildə yenə öldürülmüş, qətlə yetirilmiş, ağır işgəncələrə məruz qalmış analar iştirak edir. Yəni, biraz məclisimizin tonu mən biraz həm də bunu anons kimi demək istəyirəm ki, çox ağır olacaq biraz. Amma nəzərə alaq ki, bu Azərbaycan reallığıdır, Azərbaycan gerçəkliyidir və ona görə biz burada deyilənlərə qulaq asmaq məcburiyyətindəyik və bu hadisələri bilmək məcburiyyətindəyik, eyni zamanda bizə çıxış yollarını araşdırmaq məcburiyyətindəyik. Məhz son baş verənlərlə bağlı olaraq siz də fərqindəsiniz ki, ölkəmizdə sözün gerçək mənasında repressiya və işgəncələr durmadan genişlənməkdədir. İnsanlar şərlərin həbs olunurlar. İnsanlar dəhşətli, amansız işgəncələrə məruz qalırlar. İnsanlar günün günorta çağı müəmmalı şəkildə qətlə yetirilirlər. Və s. və ilaxır. Biz belə qərara gəldik ki, bir qrup ictimai siyasi fəallar bu repressiya və işgəncəyə məruz qalanların valideynləri, onların yaxınları bu repressiya və işgəncələrdə yox demək, onun qarşısını almaq üçün repressiya və işgəncələr əleyhinə komitə yaradaq. Artıq komitənin işçi qrupu formalaşıb 18 nəfərdən ibarət və komitəyə böyük dəstək var, komitəyə xeyli sayda insanlar qoşulmaq istəyir və bu istiqamətdə aparılan işləri dəstəkləyənlər var. Amma nə yazırlar ki, bizə çox ciddi şəkildə mane olmaq istəyənlər var və nə qədər qəribə olsa da, nə qədər acıncaqlıq olsa da bizə mani olub, bizi susturmaq istəyənlər Azərbaycanda adlı-sanlı güc strukturlardır. Onların məhsul şəxsləridir, vəzifəli insanlarıdır. Mən təbii ki, bu barədə müzakirələrimiz gedəcək. Özümlə bağlı çox dayanmaq istəyirəm. Mən bilirsiniz ki, son 10 gün ərzində mən Daxili İşlər Nazirliyinin Baş Cinayət Tədqiqat İdarəsinə çağırıldım. Orada bu barədə söhbətlər getdi. Və Respublika Baş Prokuroruna çağırıldım və orada da bu söhbətlər getdi. Bir mənalı şəkildə bizim paylaşdığımız işgəncə halları, ölüm halları görünən odur ki, bu şəxslərin xoşuna gəlmir və bir mənalı şəkildə bu məsələlərin dayandırılmasını bizdən istəyirlər, tələb edirlər və buna görə deməli, bizə rəsmi xəbərdarlıq edirlər. Təbii ki, biz bunları dayandırmağa hazırıq. Biz istəmədiyimiz bir mövzu, mən toplantının əvvəldə dedim. Amma o zaman ki, birincisi bu repressiya və işgəncələr dayansın. İkincisi, övladları qətlə yetirilmiş anaların göz yaşını saxlamaq üçün bu işlə bağlı cinayət işi açılsın, obyektiv araşdırma geçsin və bu hadisələrə, bu cinayətlərə yol verənlər qanun qarşısında cavab versinlər. İndi həmin valideynlər buradadırlar, özləri çıxış edəcəklər və daha detallı, daha təfsilatlı aydınlıq gətirəcəklər. Bizim istəyimiz odur ki, Azərbaycanda işgəncə olmasın, Azərbaycanda repressiya olmasın, insanlar şərlənib həbs olunmasın, insanlar nahaqdan, dəlilsiz, subutsuz, günün günorta çağı vurulub öldürülməsin, öldürülüb əlinə silah qoyulmasın və öldürülən insanlardan bugün elə şəxslər var ki,
10-cu aydır ki, onların nəşi ailəsinə təhvil verilməyir. Bilirsiniz siz, bu gəncə hadisələrlə bağlı söhbət Ağasərxanədən gedir. Və öz həyat yollaşının nəşini tələb edən qadını, ananı susturmaq üçün ona qarşı olmazın, deməli, təziflər edilir, təxribatlar edilir, onun övladları ilə hədələyirlər. Və təbii ki, biz ictimai nümayəndələr olaraq bu məsələlərə susmaq fikrimiz yoxdur. Biz qanun çərçivəsində fəaliyyət göstəririk və hamının da qanun qarşısında məsul olmasını istəyirik. Bu günləri bizim həbsxanada olan övladlarımız, qardaşlarımız var. Onların burada anaları iştirak edir. Mən baxıram onların bəziləri, mən danışdıqsam göz yaşlarını saxlaya bilmir, amma saxlamaq lazımdır, möhkəm olmaq lazımdır. Təsəvvür edin ki, onları çarmıxa çəkib onlara işgəncə verirlər. Onları ayaqlarından asıb onlara işgəncə verirlər. Mən bu barədə sözü yəni verəcəm, həmin şəxsə özləri danışsınlar, çünki onların danışmağı daha deməli, düzgün olar. Və çıxışımı yekunlaşdırmaq istəyirəm. Bizim burada çox hörmətli qonaqlarımız iştirak edir. Azərbaycanda fəaliyyət göstərən ictimai siyasi təşkilatları təmsil edir. Hörmətli Cəmil müəllimin timsalında Nişan rəhbərliyi iştirak edir. İstiqlalçı millət vəkillərimiz iştirak edir. Mətbuat nümayəndələrimiz iştirak edir. Ziyalılarımız iştirak edir. Aparıcı media mənsublarımız iştirak edir. Biri Mehman Əliyev, Toran İnformasiya Agentliyinin direktoru, mən istəyirəm ki, o tanısın dostlarımız. Övladı həbsdə olan, deməli, siyasi məhbus Fuad Əhmədin atası Zəfər Əhmədli iştirak edir. Və eyni zamanda biz, deməli, bu prosesdə ağrı çəkən, əzab çəkən, dayanmadan gecə-gündüz mübarizə aparan, övladın azadlığı üçün çarpışan anlardan biri kimi Sevinç xanım Hüseynova, deməli, dəvətmişi və Sevinç xanım eyni zamanda yeni yaratdığımız komitənin üzvüdür. Eyni zamanda burada keçmiş siyasi məhbuslar iştirak edir. Keçmiş yanaşı hal-hazırda siyasi məhbus həyat yaşayan insanların yaxınları iştirak edir. Və mən fürsətdən istifadə edib bizim keçmiş siyasi məhbus Müsəlman Birliyi Hərəkatının sədri müavini Elçin Qasımov salam deyirəm və büyük tədbirimizdə iştirak edir. Və digər şəxslər iştirak edir. Yəqin ki, biz bu toplantı tərəfindən bu məsələlərə qayıdacağıq. Mən vaxt itirmədən deməli, sözü sizlərə vermək istəyirəm, amma eyni zamanda fürsətdən istifadə edib kiçik bir reqlamentdən, yəni qaydaları istəyirəm çatdıraq. Nədir bu? Bu odur ki, biz çalışalım ki, çıxışlar çoxdur, qısa lakonik olsun, 3-5 dəqiqə arasında olsun və eyni zamanda mövzular təkrarlanmaması üçün və digər burada qruplar var, mənbiyyat sadaladır, onların da çıxışına şərait yaratmaq üçün daha səmərəli vaxtdan istifadə edəyim və hamıya şərait yaradakı fikirlərini bildirsinlər. Mən təxminən fikirlərim bura qədərdir. Mən çox böyük məmnuniyyətlə sözü sizlərə vermək istəyirəm. Hayalarda qeyd etdim, burada deməli, tərtər işinə bağlı valideynlər gəldilər, iştirak edirlər. Gəncə işinə bağlı valideynlər gəldilər, iştirak edirlər. Hansı ki, bu insanların hamısı ürəyi dolu və dərdli insanlardır. Eyni zamanda, deməli, Eurovision məhsullarının anaları iştirak edir, valideynlər iştirak edir. Nardalan işi ilə bağlı, deməli, şəxslər iştirak edirlər. Eyni zamanda, burada başqa bir, deməli, xanım iştirak edir, Rəşvəndə xanım, tanıyırsınız, övladı hərbidə, deməli, öldürülüb, özü buradadır, özü danışacaq. Və digər şəxslər yəni var burada. Yəni, mən o səlahiyyətim də yoxdur, məhdudiyyət qoymadan, belə deyək də, kimlər o arıcılığı özlərinizin müəyyənləşdirib çıxış etməyinizə hesab edirəm, daha doğru olar. Bizim mövzumuz işgəncə və repressiyalardır, qanunsuz həbslərdir, mənmalı ölümlərdir və müzakirəmiz açıqdır. Eyni zamanda bildirim ki, burada canlı yayım gedir və hesab edirəm ki, ölkənin daxilində və xaricində bizi xeyli izləyən insanlar var və həm də dövlət qurumlarda bu bizim toplantını izləyirlər və biz burada fikirlərimizi həm yerli, həm beynəlxalq ictimaiyyətə, həm də aidiyyatlı qurumlara ünvanlaya bilərik. Buyurun, söz sizindir. Kimlər deməli, iştirak etmək istəyəcəksə, eyni zamanda xahiş edirəm öncədən də bildirsin və biz arzuluğa uyğun olaraq... Əhməd Hüseyin Kərimoğlu, Bərdə rayonunun sakiniyəm. Mənim oğlum Əhmədli Müşfiq Seymuroğlu 2017-ci ilin may ayından haqsız yerə işgəncələr arala ona 16 iş verilmişdir.
Mən onu sizə oxumaq istəyirəm özüm. Yəni, Azərbaycan xalqına, qeyrətli ana bacılarımıza, kişilərinə özünün yazdığı, yəni göstərdiyi oxuyuram bu şeyi. Mən rəhmətli Müşfiq Seymur oğluyam. Allahın əziz salamı və rəhməti olsun sizlərə. Mən bu çıxışı yazmağa bazar edəm. Mənə və mənim timsalımda Azərbaycan xalqına edilən haqsızlıq, haqsız etmədiyim, hansısa özlərindən öldürdükləri hapsız olan cəzaya məruz qoymaq bir cinayətkar məmur tayfasının əməlidir. Ey xalqım, oğlanlarımızı öz əlinizlə ermənilərimizin yanına xidmətə göndərməyin. Qalxın ayağa, öz balalarınızı göndərməyin. Biz Oğuz Türk'ü, Azəri oğluyuz. Biz hesabı özümüzdən olan baltalarla baltalanmaya qoymayaq gəlin. Biz afiyet göğüslərinin vətənə məhəbbətini ölməyək. Biz afiyet göğüslərinin vətənə məhəbbətini ölməyə qoymayaq. Biz bu vətənə canımızı, qanımızı qoymuşuq. Biz xalqın qeyrətli ana, bazılarımızın namusunu, qeyrətini özümüzə şərəf bilib qoruduq. Amma siz isə bizim namusumuzu, ailəmizi talihin gedişatına bıraxırsınız. Mən ailəmi itirəndən sonra mənim bu vətənə, xalqa sevgim qalacaq sizə, yox qalmayacaq. Qoymayın, mən mənəvi ölüm. Əsl həqiqəti başa düşüb. Nə qədər gec deyil, gec olmadan Hikmət Həsənov, Teymur Məmmədov, Babək Səmitli, Xanlar Vəliyev, Şəfaət İmranov, Varunların hərbi xuntasından, mafiyasından, vəhim ədarlarından, baş imadarı, milliyyəti bilinməyən, qardaşı Ermənistanda yerləşən, diviziyanın komandiri olan, özücə Rus cəsusu olan kimlərdən qoruyun evlatlarınızı. Prezident onların sözünə güvənir, amma anlamır ki, inandıqları elə onun öz qoyusunu qazanlardırlar. Onlar əsl təxribat hazırlayanlardır. 01 May 2017-ci tarixdən 20 maya da cəmaatın balalarının içi özüm qarışıq döyüb, işgəncə verib, yarısını öldürdülər, yarısını şikəst etdilər və yarısı isə güya vətənə xəyanət edən ləkəsi ilə şərləyib, üzərlərində yalancı şahidlər, yalansız zərər çəkənlər qoyub, hökum oxuyub, cəza kəsdilər. Şərəfsiz hakimlər, onlar Rüzgar Quriyev, Yelisin Xasməmədov kimi şərəfini öz kreslosuna satmış bu hakimlərdir. Bunlar, yəni Rüzgar Quriyev, bizə deyirdi ki, dəvədən böyük fil var. Bu fil kimdir görəsən? Bir də deyirdi ki, sizin bir yolunuz var. Eləmədiyinizi boynunuza götürün, sizə alış verək. Mənim ancaq buna gücüm çatır. Bizim içimizdə iradəsi zəif olanlara öz fikirlərini yeritdilər. Hədə qorxu, təhdid, şantajla etməli, eləmədikləri cinayətləri üzərlərinə götürməyə məcbur etdilər. Cinayəti etmədiyini deyənlərə 20-16 cəza kəsdilər. Eləmişəm deyənlərə 8-9-13 verdilər. Bu necə olur ki, 274-cü maddəyə hakim 62-ci maddəni tətbiq edir. Biz dəfələrə Tərtər rayon polis şöbəsində müvəqqəti saxlanma yerinə saxlanarkən 2-ci mərtəbəyə cinayət axtarışının otağında evin adında Ələf ləqəbli biri qəbul edirdi. Bizə onu Prezident İlham Əliyevin göndərdiyini deyirdi. Deyirdi ki, Prezident deyir ki, ya biz deyək ki, bizi erməni zorlayıb, bizi erməniyə, şərəfsiz erməniyə, xərçə vermişik, vətənə xəyanət etmişik. Mən sonra ona dedim, ki, mən vətənimə heç vaxt xəyanət etməmişəm. Dedim ki, Prezident Ali Başkomandan əmr etsin, canımdan keçin. Orduya gəlməmişdim, şərəfsizliyi seçim. Mən iranım dedim ki, cənab Prezident bu şərəfsizlərin dediyi kimi tapşırıq versin. Bizə olmazın işgəncələrini verib, asusuz saxlayın. Başımız bədənimizə, sinir sistemi yerləşən yerlərimizə cəryan bağlayıb, cəryan yeritdilər. Çoxların arxasına butulka, turba və s. şeylər yeridirdilər. Ona görə ki, ekspertlər onların dediyi rəyi versinlər, özləri kimi şərəfsiz ekspertlər. Onlar elə bilməsinlər ki,
bu etdikləri özlərinin balalarının başına gəlməyəcək. Allah böyükdür. Allah bu dünyada da, ahirətdə də sizi zəlil etsin. Bu anaların, bacıların, balalarının ahını, naləsini yerdə qoymasın inşallah. Mən cənab prezidentdən xahiş və tələb edirəm ki, mənim itirilən, əzilən, təhqirlərə məruz qalan insani və konstitusiyon hüquqlarımı bərpa olunmasını təmin etsin. Azər Skype peykindən olan 2017-ci il yanvardan may ayının görüntülərini prezidentə, cəmaata, məhkəməyə və bizə nümayiş etdirsin. Azərbaycanda ey dünya insan hüquqları, kitab dəftər üzərindədir. Əsrində isə Azərbaycanda qanun puldur. Pul, pullu balalarının ki ehtiyarıdır. Hər yerdə pul, bütün sektorlarda da pulun olmalıdır. Ya da adamın, ya da xoş qeyrət anan bazın olmalıdır ki, sözün hər yerdə deyə biləsən, yoxsa yaşaya bilməyəcəksən. Nəinki gücün yaşaya bilməyəcəksən. Bəsdirin bu millətin gözünə külüpürdür. Utanmırsınız siz, bu məkirli niyyət ordunun nəinki gücünü artırdı, əksinə gələcəyə olan ümidini qırdı. İn hərbi istənin qərargahı döyüş planlarının hazırlandığı döyüş əmrlərini verən mərkəz olduğunu bilirdim. Bilmirdim ki, bu qərargah işgəncə məntəqəsi, əsid düşərgəsi və cəllat emalatxanasıdır. O yaltaq qəzetlərə sözüm budur ki, xalqa yalan əvəzinə qeyrətiniz olsun, Allahınız olsun, düzünüz deyin. Hansısa məmurdan, rəhbərdən yox, Allahdan qorxun. Çünki onların heç biri sizə şəfayətçi olmayacaq. Hələ heç özlərinə də qalmayacaq. Heç bir dövlətdə bizdə olan qədər 274-cü maddə ilə, yəni vətənə, dövlətə xəyanət maddəsi ilə içərdə olan yoxdur. Özü də çoxu da haqsız tutulur. Hansısa həqiqətə göz yummalıq üçün içəri atıblar, səsini kəsmək üçün. İmanınızı dünya malına vəsmək üçün şərəfinizi, qeyrəsinizi satmayın, tövbə edin. Nə qədər gec deyil, qiyamət yaxındır. Kimlər ki, bu çıxışımdan sonra mənə şərəfini satıb gec şeylər yazanlaradır sözüm. Həmin o şəxslər bilsinlər ki, öz namusunu şərəfsiz erməniyə verməyə razı olanlardır. 91-ci ildən 92-ci ilə qədər Daşaltan Məliyyətində iştirak eləmişəm. Mənim inanmıram ki, evladım hala zəhmətlə böyüyəm, vətənli torpağını sevən oğlan kiməsə Azərbaycan xalqına qarşı belə bir haqsızlıq edir. Mən xayiş edirəm ki, Azərbaycanın o qeyrətli namuslu olanlarla, qadınlarla, yəni haqqa adaləti kəyə qoymayaq. Haqqa adalət öz yerini tapmaları xayiş edirəm. Hüseynova Ehtibar, həbsdə olan Hüseynov Mirzənin anasıdır. Buyursun, çıxış eləsin. Ondan sonra deməli, Rəşadə xanım sözü deyir, ona verəcəyik, danışacaq. Çox xahiş edən bir daha vaxtdan səmərəsi var, yəni 3-4 dəqiqə fikirlər deyək. Ancaq bizim özümüz daha çox işgəncələr və konsertlərlə bağlı, buyurun. Mən Hüseynova Ehtibar. Bir oğuzdan danışın, mikrofonu da yaxın gəlin, xahiş edin. Hüseynova Ehtibar, oğul Hüseynov Mirzə. Bu ayın 20-sində tutulub. Buna işgəncələri 20-sində tutub aparıblar Kəpəz rayonuna. Orada möhkəm döyüblər. Oradan sonra gətiriblər Nizami rayonuna. Nizami rayonunda da döyüblər. Gözünü yeməklə bağlayıblar, skoçlayıblar, ağzına kağızı çıxıb başını salatanlayıblar. Ayağına elektron şok veriblər. Deyir, mama, məni elə döydülər ki, ayna açıq olsa bəlkə də özümü atardım. Polislərin meşi döyür, onu gəl, deyir, bura meşədir. Sizə mən bağışlayayım, meşədə kim olar? Heyvan. Bizim evlatlarımıza heyvan kimi döyüblər. Ondan sonra əlinə ayağını bağlayıb, karkas deyirlər, mən bilmirəm o nə olan şeydir. Ona qoyublar. Orada da deyir, mama, çörəyi qoydular qabağa ki, yi, əl ayağı bağlı olan insan nətər çörək yerlər. Su istəyibdir, suyu da üstlərinə çiliblər, bu nətər içə bilərdi. Ondan sonra da deyirəm, amma gör nə qədər polislərə bunlar qol qanat verilibdir ki, həmən məhkəmə zalında mənim uşağımı əlinlə yanada həmən döyən polis, Mehdiyev, Elşən Əvəzoğlu, dedi ki, dayan çıxarsan sən. Mən də onu suduya dedim, dadaş müəllim, bu nə dərəcədə düzgündür ki, mənim uşağımı həmi döyür, həm də yanılır ki, çıxarsın siz.
Ortadaş məndə mən dedi ki, bu mənlikdir və bu kimlikdir, kimə deyək dərdimizi? Yox, deyək, kimə deyirik, deyək, yuxarıdandır, yuxarıda kimə deyək? Biz dərdimizə heç deyək, çox işgəlincələr verirdi, başı şişirdi, deyir, hələn bədənimdə mənim döyülən yerlər var, mama. İndi də deyir, mama, aclıq eləyəcəm, mənim babam aclıq eləyəcək, deyir, aclıq eləyəcəm. Bu, kimə deyək bunu? Bir mənim babam döyük, gəncə hadisələrin hamısı. Mən elə yerdə qalam, gəncənin mərkəzində qalam, mənim evladım keçib gedib gələ bilməz oradan. Bir kameraya düşməklə, mənim babam birinə az qalıb oradadır. Bir dənə də oğlum var, hamının da evladı özünə şirindir, bir dənə də oğlum var mənim. Belə olmaz, kömək edin bizə, biz sizdən artıq dərəcədə hamınızdan kömək istəyirik, xahiş edirik, bizə kömək edin, bu qədər, sağ olun. Kamal qızı, Rəzi Mustafalının valideyniyəm. Mənim oğlum 2018-ci il 11 yanvarda Axsu hərbi komissarlığından əskərə yolası düşdü. Buna baxmayaraq, oğlum əskərliyə, əskəri xidmətə ümumiyyətlə düşmürdü. Çünki oğlumun qıtlaq problemi vardı, gözü zəif idi, gözündə açıqısı var idi. Oğlum hətta hərbi komissarlıqda nizami müəllimin bizim dediyimizə baxmayaraq onu yola salmağı, hətta biz öz uşağımızı belə yola salmağa arxasınca getmədik. Buna rəğmən oğlum arxa cəbhəyə yox, ön cəbhəyə yola salındı. Hətta oğlumun yanında 14 may günü yanında olmuşam. Qardaşı da, yoldaşım da, əmsi də, uşağımın gözündə açıqlar var. Açıqısı ilə şəkil çəkilib uşaq orada. Buna rəğmən uşağım xəbər gəldi ki, oğlum, mama, bəs burada hərbi olduğum çasda, 701 hərbi çasda 3-cü taburdaydı oğlum. Mama, bəs mənim burada rabitəyə yer var, ora qoymaq istəyirlər. Bəs amma halbuki 1000 manat pul lazımdır. Mən oğluma 1000 manat pul yola saldıq, oğlumu rabitəyə düzəltdik. Buna rağmen uşağım rabitəyə keçməmişdən olduğu yerdə narahatçılığı yox idi. Uşağım rabitəyə keçəndən sonra heç bir ay çəkmədi, çox uşağımdan şikayətlər başladı. Bəs mama, tağın komandiri İbrahim Oviskəndər Kazımoğlu, Şahbuz rayonunun Biçənək kəndindən. Bəs mənə rahatçılıq vermir, hər şeyi gözümdən gətirir mama, bəs mənə yola getmir, mənə olmazın işkəncələr verir, olmazın zülümlər verir. Uşağımı 3 saatlə yağışın altında branjlet giydirib, başına kaska qoyub, heç nəsə uşağımı ayaq üstə yağışın altında saxlayıb, hər zülüm verib, uşağımın patinkasına qədər çıxart versənə layiqdir, bu mən giyməliyəm. Halbuki o patinkaları alıb, aparıb kətdə, kət cəmaatına satırmış. Beləcə beynamusluq, belə şərəfsizliyi olmaz. Bu vətənin, bu dövlətin yəzi hardadır? Hara baxır? Cənab Prezident, hara baxırsan? Mən şəhid anası, Rəzi Mustafalının anasına cavab ver. Əgər sən Azərbaycanın prezidenti İlham Əliyevsənsə, mənim səsmə səs ver, cavab ver. Görüm ki, sənə prezidentsənsə, niyə mənim canlı səsmə cavab vermirsən? Niyə mənim məktublarımı qəbul etmirsən? Niyə mənim görüşümü qəbul etmirsən? Sənin ailən də, sənin oğlun da bir əskərdir. Vitse prezidentimiz Mehriban xanım, sən əskər anasısın. Sən bilməlisən ki, əskər anası nə deməkdir? Mənim oğlum xidməti başında 2 günlə ilə, 7-62 ilə öldürüldü. Özə arxadan. Uşağımın olduğu çasda erməni ilə arasında 2 km məsafə vardı. Niyə tapılmır mənim uşağımı vuranlar? Niyə? Səbəb nədir? Mənim oğlumun işini 5 müstəntiqədə bölüblər. Mənim oğlum əgərlərim, belə çıxır ki, narkobaran olub ki, mənim oğlum ki, mənim uşağımın işini 5 hissəyə, 5 müstəndiqə bölürlər. Mənim oğlum şəhid olub, vətən uğrunda şəhid olub. Özü də ki, uşağın əskəri xidmətə düşməyə-düşməyə, uşağın yararsız halda belə uşağım əskərə apardılar. Kimin balasını yerinə göndərdilər mənim oğlumu? Cavab verin. Vətən oğlunun uğrunda gedən oğlu arxadan 2 günləri öldürərlərmi? Bəs mən evdə olan kişi qardaşlar necə vətən uğrunda əskər get deyə bilim? Mənim sualıma cavab verin, cənab prezident. Əgər sən cənab prezident, Azərbaycanın prezidentisənsə, bütün dünyaya səs salırsansa, mənə cavab ver. Mən Mustafa Ayıva Rəhşəndəyə cavab verəcəyəm, mənlə görüş. Mən dərdimi sizə anladım ki, vətən üçün vətəni sevən övladı arxadan gülləyinə vurmazlar. Xanlar Məliyev başda olmaqla, Şəfaət İmranov başda olmaqla, 2 dəfə bir ay ərzində onlarla görüşə çıxmışam. Hamısı hər işin, uşağımın işin başdan eləyiblər, uşağımın işin ümumiyyətlə bağlayırlar. Ortalığa neçə milyon pul qoyulub ki, mənim uşağımın işi bağlansınız, mənə cavab verin. Nə səbəbə? Səbəb nədir axı? Uşağımın işi üçün Görəboya təzdən təkrar ekspertiza göndərildi, heyvan üstündə ekspertiza keçirildi.
7.62-nin vurulduğu yerdən nöqtə boyda çıxıb giriş, çıxdığı yerdən baca kimi heyvanın insanlığını çıxartdı çölə. Onunla belə sübuta yetirə bilmirəm ki, mənim övladım arxadan vurulub. 10 ayın əskəri olan övlad Rəzi Mustafalı nişanlı olmayıb, heç bir dəyərdə olmayıb. Uşağım həddən artıq vətənini sevən bir övlad olub. Necə öz canına qəsd eləyə bilər? Özdə 10 ay əskəri manqa başçısı. Rabitədə olduğu müddət ərzində İbrahim Osgəndərlə Ağamaliyev Salih oğlumu otaqdan çıxardılar çölə, deyib sən çıx bizim söhbətə qulaq asma. Oğlum çıxıb qapıda dayanıb, deyib qapını açıqlar, eski ki sən bizim söhbətimizə qulaq asın, baxarsan, biz səni Fikrət Abdullayevlə hədələyiblər uşağı ki, səni öldürəcək, hətta sən bizim sözümüzə qulaq asmasan, bizim sözümüzü, xəbərimizi yayılasan, sənin qardaşı da aradan götürəcək. Ayın 18-ci gün uşağa söz verib, deyilib, 19-cu gün uşağımı öldürürlər. Hətta biz gedib uşağımı yaralı adı ilə biz yollandıq buradan tərtərə, saat 2-də uşağım öldürülüb. Saat 9 radələrə biz tərtərə çatmışıq. Əgər uşaq öz-özünü öldürürsə, mənə cavab verin. Çiğninizdə paqon qoyub gəzməklə deyil, vəzifə sahibi olmaqla deyil. Səriştəniz yoxdur, siz səriştəsiz vəzifədlərsiniz. Cavab verin görüm, öz-özünü qəsd edən övladın üstünü araşdırırlar, araşdırmırlar. Araşdırıb baxılmalıdır ki, bu uşaq görə nə səbəbdən özünü öldürüb. Bəlkə uşaq narkotiklə məşğuldur. Bəlkə uşaq özünə qəsd edib, evdə bir problem var. Niyə araşdırmamısınız mən gələnə qədər? Mən ora çatana qədər, uşağımın meyitin üstünə araşdırma aparana qədər heç kəs mənə cavab vermir. Uşağım nədən ölüb? Mənə deyirlər, uşaq öldü, yaralanıb ermənilər tərəfindən. Getmişəm, deyirlər ki, bir günlərlə uşaq öldürülüb. Gedib uşağın sinəsini açıram, kamerada çəkiliş apartdırıram, görəm uşaq iki günlərlə öldürülüb. Babək Səmidli mənə deyir ki, yox, avtomatdan bir güllə çıxıb. Halbuki baxıb görürəm ki, uşağımın iki dənə sinəsində gülləsinin yarası var. Arxadan 15 santim məsafə, qarşıdan 2 barmaq santılığında uşağım bütün sinəsi parça-parça olub tökülüb yerə uşağımda. Cibində aldığı maaşı 43 manat maaş cibində. Yazılan məktubu, Rəzi Mustafalının cibinə yazdırılıb qoyulan məktubu hətta belə. Əl vurulmuyub. Necə öz-özünə qəsd edən uşağın üstünü aramırlar. Hansı qayda qanunda belə bir qayda qanun yazılıb? Yoldaş prezident, mən sözümü üzümü tutub sizə deyirəm. Əgər həqiqətən siz Azərbaycanın prezidentisinizsə, əgər həqiqətən siz şəhidlərin qanunu yerdə qoymaq istəmirsinizsə, mənim bu qədər yazdığım məktublara niyə cavab verilmir? Nə səbəbə? Sizə göndərdiyim məktublar niyə yoxa çıxır, niyə etibata düşür? Nə səbəbə? Nə səbəbə mənim övladımın qalıb atmalıdır? Haradasınız? Eşitmirsiniz səzimi? Cavab verin də, necə prezidentsiniz siz axı? Siz əgər prezidentsinizsə, heç kəsdən qorxunuz olmamalıdır. Siz prezidentsinizsə, Xanlar Vəliyevdə, Şəfaət İmranov da sizin sərəncamınız altında bu işi doğru düzgün yerinə yetirməlidir. Niyə mənim səsimə səs vermirsiniz? Əlavədən də... Mən... Min... Şərəf Yardım xanım görürsünüz. 2012-ci ildə, aprel ayının 6-sında həbs olunan Abbasoğlu Nəriman xalasıyam, Nəriman xalasıyam. Birinci, mən onu demək istəyirəm ki, demək, mən 12-ci ildən sonra həbs olunan insanlar və onların valideynləri qarşısında təqsirli bilirəm. Və nəyə görə təqsirli bilirəm? Çünki biz öz uşaqlarımızı müdafiə eləmədik. Biz onların hüquqlarını tələb eləmədik və heç bir aksiya keçirmədik. Və sakitliklə onlar tutuldular və indiyə qədər 7 il keçib, sakitliklə də oturublar orada. Heç bir demək, nəticə yoxdur ki, bunlar hansansa tez çıxacaqlar. Onlara nə qədər iş verib kəsilibsə, o qədər də oturublar. Və bu hadis, Eurovision məhbusları 29 nəfər tutulub, onlardan üçünü ömürlük həbs veriblər, qalanları isə 10-15 il arasında cəza müddəti olub. Demək, mənim dediyim nədir? Mən demək, baxmayaraq ki, heç bir aksiya keçirtməmişik, ancaq 7 il ərzində də olmayan sayda, yüzlərlə, minlərlə, on minlərlə məktub yazdı. Şəxsən mən özüm yazmışam. Bu məktublar ya yandırılır, ya bilmirəm nə olur, hara gedir. Heç bir cavab da gəlmir, heç bir nəticəsi də olmur. Mən yeganə bir məktubu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, demək, bir dənə məktub, 100 mindən, 200 mindən birini mən istəyirəm
çatdırım. Demək bu məktub təbii ki ölkə başçısına ünvanlanıb və başqa bir sahələrə də. Demək sifarişli məhkəmə hökmü ləğv olunmalıdır. Belə ad altında gedir. Demək yazılıb ki, möhtərəm cənab prezident, vəzifə borcunu vicdanla yerinə yetirən Üns teatrının redaktoru olan Abbasoğlu Nəriman 6 aprel 12-ci ildə MT-nin antiterror mərkəzinin rəisi General Elçin Quliyevin sifarişi ilə qanunsuz axtarış aparıldıqdan sonra həbs olunub. Demək, həmin o axtarış zamanı evinə sursat qoyulub. General Elçin Quliyevin bu əməlləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 309-cu vəzifə səlahiyyətlərini aşmaq və 302-ci maddələrini əməliyyat axtarış tədbirləri əsasında əsassız olmadığı halda keçirilmiş şəxsin hüquq və mənafelərinin pozulması yolu ilə keçirilmiş qanun pozuntusu kimi təsbit olunur və 3 ildən 7 ilə qədər cəzası var. Yəni General Elçin Quliyevin bu işində demək azadlıqdan məhrum etmə cəzalandırılmalıdır. Milli Təhlükəsizlik Nazirinin Baş İstintaq İdarəsinin şöbə müdiri Mahir Qasımov başçılığı ilə aparılan istintaq demək heç bir cinayət tərkibi olmadan, heç bir fakt olmadan dindirilmə prosesi zamanı güc tətbiq edilməklə keçmişdir. Və bu güc işgəncələr onun sağlamlığına təsir etmişdir və bu işgəncələr xüsusi qəddarlıqla yerinə yetirilmişdir. Bununla istintaq qrupu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 293.2 maddəsində işgəncə yolu ilə ifadə almaq məcbur ifadə verməyə məcbur etmə maddəsi ilə pozulmuşdur və buna görə 5 və 10 il müddətində onlar cəzalanmalıdırlar. Sonra yazıram ki, sübutların saxtalanmasına baxmayaraq, yəni mən öz oğlunun adından, bacım oğlundan, Abbasoğlunun cinayət işi cinayət tərkibi olmadan 2 yılda tamamlanmışdır. Yəni onlar bunu, bu da müstəntiq Qasımovun ittiham axtına gələcəkdə heç bir araşdırma aparılmamasını göstərir ki, yəni o ümiddir ki, araşdırılmayacaq və necə gəlir istintaq aktı, istintaq deyirəm, ittiham aktı demək göz qabağındadır. Kim istəsə onu açıb oxuya bilər və saxtalaşdırdıqlarına görə demək müstəntiq demək Mahir Qasımov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 294-cü maddəsinə görə ədalət mühakiməsi əleyhinə olan cinayət sayılır onun hərəkətləri. O da 5 ildən 7 il müddətində azadlıqdan məhkum olunmaqla nəticələnə bilərdi. Demək, bütün bu sifarişli əməliyyat, yəni sifarişli işlər hamısı axır nöqtədə gəlir, ağır cinayətlər, Bakı Ağır Cinayətlər Məhkəməsinə çatır və Ağır Cinayətlər Məhkəməsi də bu cinayəti, sifarişli işləri əsasən orada mən öz qənaətimə gəlmişəm ki, orada demək hakim Əfqan Hacıyev və onun 2 nəfər köməkçisi Əkram Sadıqov və Fikrət Qədirov qruplaşı yaranır. Bu 3 nəfər MT-dən gələn bütün sifarişli hadisələri onlar hakimin demək bir-birini ötürürlər də. Yəni 3 nəfər yer dəyişirlər və sonra həmin prosesi aparırlar, məhkəmə prosesi. Məhkəmə prosesi haqqında mən heç nə demək istəmirəm. O aydın məsələdir ki, onlar hamısı köçürülmədir, hamısı nədir və onu demək istəyirəm ki, demək bu məhkəmə prosesində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 295.2 maddəsinə görə azadlıqdan məhrub etmə barədə bilə-bilə ədalətsiz hökm çıxarmasına görə demək onlar 5 ildən 8 ilə qədər cəza çəkə bilərlər və bunu cəza çəkməsini xahiş edirəm. Belə bir müraciət eləmişdim. Bu sadəcə bir dənə məktubdur. Mən bir vəkillik məsələsini də toxunmaq istəyirəm. Mən onu xüsusi toxunmaq istəyirəm. Demək ki, yəni bizim mövzumuz işgəncələrdən bağlıdır. Yəni ona görə bu Eurovision məhbusları ən çox işgəncələrə məruz qalan şəxslər olublar.
Mən sizin fikrinizi kəsmək istəmədim. Mən çox yaxşı oldu bu arada danışaq. İndi siz bundan bağlı danışmadınız. Mən nəyə görə danışmadım? Demək, Eurovision məhbusları sonrakı məhbuslardan fərqli olaraq onlar bir il yarım müddətində heç bir tamaşımız olmayıb uşaqlarla. Zəhmət olmasa burada mikrofonu yaxın durun. Hə, heç bir tamaşımız olmayıb uşaqlarla. Demək, bir il şey keçib, istintak keçib MTN-in abalında. Sonra isə... Uzundan danışın. Uzundan danışın biraz və vaxta nəzərə alan xahiş edirəm. Bir, demək, onların hansı işgəncələr keçirdiyini biz ancaq məhkəmə qutarandan sonra bildik. Yəni, onların şəxsi. Sizə təmasa imkan verilməyib, bəli. Yəni, siz indi öz uşaqlarınızı görürsünüz, bilirsiniz və özünün göyünü, hələsini görürsünüz, arasını, burasını. Ancaq biz görməmişik, bilmirdik ki, onlar işgəncə altında. Aramızda bir dənə vəkil münasibəti var idi, vəkil gərək bizə çatır idi. Vəkil, mən xüsusilə vəkilin burada işini qeyd eləmək istəyirəm ki, vəkil onların adamıdır. Yəni, onların o vəkil nəyin ki, heç bir vəsadət verməyib? Onlar hətta vəkil onların... Təhətləmək istəyirəm, istintakın təyin etdiyi vəkil elə də olmalıdır, yəni aydındır. Çox sağ olun fikrinizə görə, üzr istəyirəm ki, vaxt çox məhduddur və digər şəxsədə çıxışlar. Və eyni zamanda ilk kütləvi şəkildə işgəncəyə məruz qalanların bir zümrəsi. Onların hamısını işgəncə edirlər, onlar elə mədiyəmələr boyunlarına qovdular MTN-də. Edər Mahmudov özü, deyirsiniz də, şərçi bir idarə idi onun, MTN. Orada deməli ki, 29 nəfər hamısını işgəncə edirlər, deməli şahidlər gətirdilər özlərinlə, daha həmişə maşında, eyni şahidlər bütün 29 nəfər hamısını. Onlar ağır işgəncə verib, onlara olmayanda onlar elə mədiyəmələr boyunlarına qovlar, onlara lazım olaq, MTN-ə lazım olaq. Bax, indi mən özüm də göstərmək istəyirəm, oğlumun şəkini getmişim də, ayı təhsilli, budur anlar, Səlim xanım əhsəl. Elə 29 nəfərin əhsəliyyəti ayı təhsilli savaddı, millətimizin gələcəyi olublar. Hamısı da ki, bax, belə işgəncə ilə yatılar 15 il, 3 nəfəri də deməli, ömrü veriblər. 3 nəfər ayı təhsil uşaqlardırlar. Bağışlayan və mehriban Allahın adıyla, mən hər kəsi salamlayıram. İnanın ki, bu tədbirdə ümumiyyətlə, tədbirin avalası çox ağırdır, məlum məsələdir. Çünki işgəncəyə məruz qalan insanların yaxınları və xüsusən də valideynlərini burada görmək insanı yəni, ürəyini parçalır. Biz birbaşa o prosesin iştirakçısı olan bir fərd kimi deyə bilərik ki, həm içərdə hal-hazırda məhkumluq həyatı yaşayan insanların özləri üçün çətindir bu işgəncələri dilə gətirmək. Eyni zamanda onların valideynləri və ailə üzvləri üçün də çətindir ki, hansısa bir formada evladlarının, yaxınlarının işgəncələrini səsləndirsinlər. Bu, asan bir məsələ deyil, həddindən artıq çətin bir məsələdir. İnsan öz doğmasının işgəncəsi haqqında danışsın və burada hər hansı bir formada özünü rahat apara bilsin. Bu, qeyri-mümkündür. Bu tədbirin özünün avabası o qədər mənə, belə deyim, ağır gəldi. İnanın ki, biz işgəncə altında olanda mən bu qədər narahat olmamışdım. Bir həddə mən burada olan valideynləri, ana-bacıları qınamıram, yəni dərdləri həqiqətən də böyükdür. Sadəcə qısa olaraq bir neçə məsələyə toxunmaq istəyirəm. Bütün bu problemlərin hamısının həlli ki, biz istəyirik bu günləri Azərbaycan xalqının ayrı-ayrı nümayəndələri, ayrı-ayrı əqidə sahibləri, əqidəsindən, mənsubiyyətindən asılı olmayaraq, insanlar ki, bugün işgəncəyə məruz qalırlar, həbslərə məruz qalırlar, heç bir cinayət törətmədikləri halda onlara ağır cəzalar verilir. Yəni, biz bunun özümüz, öz başımıza gəldiyinə görə birbaşa çox rahatlıqla bunu deyirik. İndi vaxtınızı çox alaraq məhkəmədə baş verənlər, işgəncələr haqqında mən çox danışmaq istəmirəm ki, kifayət qədər ictimaiyyətin bundan məlumatı var. Sadəcə bütün bunların hamısının qarşısını almaq üçün ən azından birinci növbədə biz ölkədə
ədalətli məhkəmə sisteminin bərpası uğrunda çalışmalıyıq. İndi burada ictimai xadimlər var, siyasi xadimlər və onlar birbaşa deyə bilərlər ki, mövcud durumda, mövcud vəziyyətdə ki, Azərbaycanda illərdir dəyişməyən bir situasiya var. Bu vəziyyətdə bu məhkəmə sistemini düzəltmək qeyri-mümkündür. Bir hətta biz bununla razıyıq ki, məhkəməni düzəltmək üçün başqa yerlərdən başlamaq lazımdır. Amma məhkəmələrin bugünkü vəziyyəti, ki, bizim də məhkəmələrdə səsləndirmişdir ki, başımıza gələn işgəncələr barəsində ki, nə qədər bizə işgəncələr vermişdilər. Sonradan bəzi təşkilatların nəzdində fəaliyyət göstərən qurumlar var ki, tutaq ki, polisə nəzarət qurumları var, prokurorluğa nəzarət var. Onlar bizi gəldilər, ifadə aldılar, amma bunlar hamısı formal xarakter daşıdı. İndiyənə qədər hüquqi baxımından heç bir qaldırdığımız vəsadə təmin olunmayıb indiyənə qədər. Ki, həbs olunduğumuz gündən bizim başımıza gələn müsibətlər, başımıza gələn işgəncələr, günahsız yerə üzərimizə qoyulan maddələr, ondan sonra qanunsuz istintaq hərəkətlərinin aparılması. Təsəvvür edin ki, biz həbs olunmuşuq noyabr ayının 5-də inzibati, xatırlatma niyə görə deyirəm, inzibati qaydada bizə qanunsuz olaraq həbs veriblər və həmin işlər bir də cinayət işi açıblar ikinci dəfə. Yəni, halbuki ölkə qanunvericində belə bir şey yoxdur ki, bir insan bir hadisədən, hətta törətdiyi belə cinayətdən iki dəfə məsuliyyətə cəlb olunsun. Ondan sonra bizi istintaqa cəlb ediblər, sanksiya tətbiq ediblər, göndəriblər istintaq təcrizxanasına. Üstündən bir ay keçəndən sonra evimizə baxış keçir, buradan silah-sursat tapıblar. Bundan sonra göndəriblər, bizi etap ediblər Baş Mütəşəkkil Cinayətkarlıq Mübarizə İdarəsindən. Orada istintaq altında olduğumuz halda ki, işimizi müstəntiqlər aparmalıdır. Əməliyyat keçirdən polislər bizə 14 gün ərzində şəxsən mənə işgəncə veriblər. Təsəvvür edin ki, yəni qanunsuzluq, biz bunu yaşamışıq. İndi siz yaxınlarınız içəridədir, sizə deyirlər, bəziləri ola bilər ki, hər hansı bir formada. Mən üzümü buradan bütün Azərbaycan xalqının analarına tutub deyirəm ki, siz diqqətlə bu anaları dinləyin və heç birinin sözünü, onların danışdığı hər hansı bir söz ki var, evladları haqqında danışırlar, ailə üzvləri haqqında danışırlar, heç birinin sözünə qərib yanaşmayın. Onların hər birinin dərdinə şərik olun. Çünki 2015-ci ildən xüsusən də öldürməklə və ondan əvvəl də işgəncələrlə ki, bu insanların başlanma müsibətlər gəlir və eyni zamanda heç bir cinayət törətməkləri haqqında hər hansı bir fakt sübut təqdim olunmur. Və bunun müqabilində bu proses davam edir. Bir müddət əvvəl hansısa bir ana, ola bilər ki, başına evladının başlanma müsibət gəlməyənə qədər laqeyd idi. Cəmiyyətdə bu məsələlərə dırnaq arası baxırdı. Ki, təqdim olunan kimi baxırdılar. Tarixdə bunun nümunələri var. Bəzən millət, xalq hansısa bir formada nəyəsə inanmaq ehtimalı olanda o sözü deyib o xalqı ona inandırırlar. Amma bizim ona inanmağımız olmasa, inanmağımız gəlməsə, biz başa salsaq ki, biz bunlara inanmırıq, yəni onların təqdimatına ki, televiziyada öz əllərində olan informasiya vasitələrinə ki, təqdim edirlər ki, bu insanlar cinayətkardırlar. Birincisi, biz onu qeyd edək ki, buradan analara mən ümid verici bir söz deyirəm ki, biz 15 il məhkəmənin hökmü ilə günahsız həbs almışdıq, üstündən 3 il neçə ay keçmədən bugün sizinlə birlikdəyik. Və sizin də evladlarınızın tezliklə azadlığa çıxması, cismanı azadlığa çıxması uğrunda sizinlə çiyin-çiyinəyik ki, bizim istədiyimiz fövqəladə bir şey deyil. Sadəcə onu bizə verənlər elə düşünürlər ki, biz fövqəladə bir şey istəyirik. Bugünləri dünyada bu qədər problemin içərisində Azərbaycan elə bir şeylə məşğul olur ki, dünya günü-gündən inkişaf edir. Biz amma 21-ci əsrdə işgəncələri qaldırırıq ki, ölkəmizdə hələ də işgəncələr var. Görün, bu nə qədər bizi inkişafdan saxlayan bir məsələdir. Ona görə də məhkəmə olmadığı müddətdə, istintaq düzgün aparılmadığı müddətdə, işə düzgün yanaşılma olmadığı və eyni zamanda bütün bu həbslərin hamısının sifarişlə olduğu bir müddətdə, yəni nəzərə alsın ki, sifarişləndir, heç bir nəticə hüquqi baxımdan əldə olunmaz. Yəni, ölkədə bir dənə bir şəxs qərar verir ki, məlumdur. Qalan şəxslər qərar verə bilmirlər. Hətta baxırlar, bəzi hallarda olurdu bizim, məsələn, mən ona görə üzr istəyirəm, Oqtay bəy, 2-3 dəqiqə vaxtı soxalım, çox-çox üzr istəyirəm. O, hansısa bir vəziyyətdə olurdu, bizi boksdan gətirirdilər, o məhkumların saxlandığı yerdən gətirirdilər məhkəmə zalına. Bizim müəyyən dialoglarımız olurdu hakimlərlə. Düzdür, çox yaxınlaşmağa ehtiyat edirdilər, elə bir ki, sanki başqa cür baxırdılar. Sonra işlə tanış olandan sonra gördülər ki,
konkret olaraq burada heç bir sübut dəlil yoxdur. Onlarla müəyyən diskusiyamız olanda onlar da etiraf edirdilər ki, biz qərar verə bilmirik. Bizlik deyil bu məsələ. Və mən bunu dəfələrlə məhkəmənin özündə hakimə deyirdim ki, hansı bir formada məhkəmə necə davam eləməlidirsə, çıx çölə, zəng elə görsənə nə deyirlər. Yəni, bugünkü real vəziyyət budur. Bunu bütün Azərbaycan xalqının anaları xüsusən bilməlidirlər. Yəni, burada yerləşənlər bilirlər zaten, ona görə bilirlər ki, başlarına gəldi. Bugün bütün 10 milyonluq Azərbaycan əhalisi ki yoxdur, bu əhalinin nə qədər sayılı ki anası var, mən dəqiq bilmirəm. Xüsusən analara deyirəm mən bu sözü. Bizi eşidən bütün analar bu məsələdə ən azından qəlbən narahat olsunlar, dinləsünlər və biz onların dinləməkləri üçün şərait yaratmalıyıq ki, onlar bu məsələlərdən agah olsunlar. Çünki onlar da bir evlad böyüdürlər və heç kim sortalamayıb ki, onların evladının başına müsibət gəlməz. Sizi də əmin edirəm, bir sözlə deyim, buyurun ki, bütün burada əyləşən məhbus yaxınlarına mən demək istəyirəm ki, tarixdə bəzi insanlar var, onlar bilinən qəhrəmanlardır, tanınan qəhrəmanlardır. Bəzi insanlar var ki, onlar gizli qəhrəmanlardır. Sizin oğlanlarınız, evlatlarınız ki, günahsızdırlar, siz bunu bilirsiniz, onlar bilirlər və buna xüsusən Allah şahiddir. Biləsiniz ki, onlar gizli qəhrəmanlardırlar. Bəziləri tanınır, şükür olsun Allah, bu kişilərin zəhmətinin sayəsində tanınır, ictimaiyyət də onları tanınır. Ola bilər hansısa biri çox tanınır, az tanınır. Az tanınanlar daha çox sevinsinlər ki, onların evlatlarının Allah yanında mükafatı daha böyükdür. Yəni, bu baxımdan çox rahat olsunlar və Azərbaycanda əgər gələcəkdə, inşallah yaxın gələcəkdə, hər hansı bir dəyişiklik olsa, istər məhkəmə sistemində, istər başqa sahələrdə, bilin ki, sizin evlatlarınızın bu sahədə zəhmətlərinin nəticəsidir ki, bu nəticələr bu günləri yavaş-yavaş görsəniz, yaxın müddətdə əldə olunurlar. Və bir sözlə bizə eşidən digər tərəfə demək istəyirəm ki, bu analar danışırlar, daha çox anaların danışığına diqqət eləsinlər. İndi biz danışırıq, biri sonra başlayırlar çağırmağa ki, hansısa bir formada xəbərdarlıq edirlər ki, siz orada iştirak eləməyin, oraya getməyin filan bu cürlər. İndi Oxtar Bey, gel, ötən həftə ərzində neçə istiqamətdə çağırdılar, xəbərdarlıq elədilər. Onlara qulaq asənə qədər, bizə qulaq asənə qədər anaların, ataların sözünə qulaq asın ki, onlar nəyə müraciət edirlər, nə deyirlər, evladlarının günahsız olmağını sübut edirlər, göstərirlər, istəyirlər ədalətli məhkəmə olsun və bir də bu insanlar ki, əksəriyyəti ki, bu valideynlər burada iştirak edirlər, onların evladları, onların yaxınları problemi dilə gətiriblər hər hansı bir formada. Görürsünüz, bəyə ana nə deyir, ermənidən silah alırdı. Xəbər tutmuşdur, problemi dilə gətirmək ehtimalı var idi və yaxud bəziləri problemi dilə gətirdilər. O insanlar ki, neçə illərdir bu cəmiyyətdə vəzifədədirlər, məmurdurlar bu xalqı xidmətdə. Onlara tövsiyəmiz budur ki, problemi dilə gətirənlərə problem yaratmasınlar. Problemi dilə gətirənlərin sözünə qulaq asın. Həmin o problem ki, ölkədə yaranır, onu həll eləsinlər ki, bu ölkə qabağa geçsin, irəli geçsin. Bizim onlara da ən aşağı sözümüz budur. Yəni, başqa sözlər demişik, gələcəkdə də deyəcək. Ən aşağı formada bunu deyək, ən azından bunu təmin eləsinlər ki, inşallah yaxın gələcəkdə bunu təmin eləyərlər. Sizə təşəkkür edirəm, həm dəvətə görə, həm bu tədbiri təşkil elədiyinizə görə. Fəaliyyətinizdə uğurlar arzulayıram.